implantın orqanizmə bütün dünyada heç bir zərəri yoxdur. Bu sözsüz ki, bu əgər implant artıq dünyada deyim 50 ildən artıq, 60 ildən artıq istifadə olunur və bu titan oksid tərkibli də implantların çox böyük əksəriyyəti. Və titan da orqanizmə ən bio uyğun materialdır. Bu bio uyğun material olduğu üçün heç bir əlavə təsir vermir orqanizmdə. Sadəcə hər bir implantasiyadan sonra biz pasientlərə məlumat veririk. Yəni implantın tutmama riski var. 1%, 3%. Bu işin gedişatında həkim səhvindən qaynaqlanan problem ola bilər, sümükdə olan bir hər hansı bir problemdən qaynaqlanan səbəb ola bilər. Yəni bu faiz ildən ilə azalır. Bəlkə də hal-hazırda bu faiz həddi 1000 pasientdən birində olur. 1000 implantdan birində düşmə ola bilər.